Bugün Respublikanın 33 şəhər və rayonunda 53 mindən çox şagird buraxılış imtihanında biliyini sınayıb. Laçın, Füzuli və Zəngilan rayonlarındakı məktəblərdə də buraxılış imtihanı keçirilib. Dövlət İmtihan Mərkəzi ilk dəfə yeni istifadəyə verilmiş Laçın şəhər 2 nömrəli tam orta məktəbdə, Zabux kənd tam orta məktəbdə və Füzulidə Uluqbəy adına 1 nömrəli məktəbdə buraxılış imtihanı təşkil edib. İmtihanda 18 nəfər şagird biliyini sınayıb. İşğaldan azad olunan ərazilərimizdə ümumilikdə 4 binada imtihan təşkil olunub. Martın 11-dən etibarən Dövlət İmtihan Mərkəzində imtihan protokollarının və cavab vərəqlərinin emalı aparılacaq. Çox sevincliyəm. Arzu edirəm ki, bütün sinif yoldaşlarımla birgə tələb adını qazanaq. Xankəndi şəhərində yerləşən Qarabağ Universitetində təhsil alaq. Tələbəlik illərimizi orada keçirək. Bizdə bu gün baş tutan imtihanda 8 nəfər şagird, 11-ci sinif şagirdi iştirak elədi və 100%-lik şəkildə iştirak elədilər və imtihan uğurlu keçdi deyə bilərik. Çünki heç bir qayda pozuntusu və yaxud da gözlənilməz və xoşa gəlməz hallarla qarşılaşmadıq. İmtihan prosesi saat 2-də yekunlaşdı.